Elman Rüstəmov Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilib. Milli Məclisin plenar iclasında qərarı layihəsi müzakirələrdən sonra sənəd səs verməyə qoyularaq təsdiq edilib. İclasda Talih Kazımovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında qərar layihəsi müzakirəyə çıxarılaraq qəbul edilib. Ümumilikdə iclasın gündəliyinə 6 məsələ daxil edilib. Parlamentin sədri Sahibə Qafarova bu ilin əvvəllərində Milli Məclisin komitə iclaslarından birinin aprel ayından başlayaraq Şuşada keçirilməsini komitə sədrlərinin diqqətinə çatdırıb, iclasların qrafiki artıq müəyyən olunub. Azərbaycanın parlamentarizm tarixində həmişəlik qalacaq bu hadisə Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə əldə edilmiş şanlı zəfərin yaratdığı yeni reallığın təzahürlərindən biri olmuşdur. Bunu da vurğulamaq istərdim ki, Milli Məclisin komitə iclaslarının Şuşa şəhərində keçirilməsi, möhtərəm cənab Prezidentin sərəncamı ilə elan edilmiş Şuşa ilinə töhfə vermə niyyəti ilə bağlı olub.